Salam uşaqlar, növbəti dərsimizə başlayırıq. Bugün biz sizinlə mətin redaktorunda şəkli necə çəkmək olar bu mövzunu öyrənəcəyik. Uşaqlar, keçən dərsimizdə biz şəkilli mətinlər mövzusunu öyrəndik. Yəni, bu dərsimizdə biz Word proqramına, mətin redaktoruna şəkil yazıya necə əlavə olunur, bunu artıq öyrəndik. Çox asan bir yolla, yəni insert menüsundan, Pictures bölməsinə daxil olmaqla şəkili əlavə edirdik. İlk öncə gəlin keçən dərsimizin suallarına, doğru cavablarına baxaq və daha sonra yeni dərsimizə başlayaq. Birinci sual, hansı hallarda mətinlərə şəkil əlavə edirlər? Ümumiyyətlə, mətinlərə şəkillərin əlavə olunması həm mətni cəlb edici etmək üçündür, yəni mətni oxuyan insanlar üçün mətin daha gözəl görünür, daha maraqlı görünür. Həmçinin də oxuduğumuz mətinlər bizə daha aydın gəlir, yəni daha aydın başa düşmüş oluruq. İkinci sual, şəkillər kompüterə necə daxil olunur? Ümumiyyətlə, kənardan şəkillər kompüterə müxtəlif üsullarla əlavə oluna bilər. İstər telefonlardan, istər kompüterdən, istər disklərdən, yaddaş qurğularından, fotoaparatlardan əlavə edə bilərik. Kompüterin özündə isə təbii ki, internetə bağlantısı olan kompüterdə internetdən də əlavə etmək mümkündür. Üçüncü sual, mətnə əlavə ediləcək şəkilin yerini necə müəyyənləşdirmək olar? Təbii ki, bunu sıçanın sol düyməsi ilə kursorla təyin edirik. 4. Şəklin ölçülərini necə dəyişmək olar? Bu da şəkili əlavə etdikdən sonra kənarında yaranan tutacaqlardan istifadə etməklə mümkündür. 5-ci sual, aşağıdakı fikirlərdən yalan olanları doğruya çevirin. Şəkli mətninə daxil etmək üçün komandanı insert menüsündən seçmək lazımdır. Bu doğru cavabdır. Mətninə əlavə edilmiş şəklin ölçülərini dəyişmək olmur. Bu yalandır, çünki dəyişmək mümkündür. Kompüterə şəkillər yalnız skaner qurğusu vasitəsilə daxil edilir. Xeyr, bu da yanlışdır. Bəli, skaner qurğusu vasitəsilə də daxil etmək olur, amma həmçinin digər qurğulardan da istifadə etmək olar. Belə uşaqlar, bu bizim keçən dərsimizin suallarıydı. İndi isə gəlin yeni dərsimizə başlayaq. Uşaqlar, biz bugün mətin redaktorunda, yəni bizim öyrənmiş olduğumuz Word proqramında şəkili necə çəkmək olar, bunu öyrənəcəyik. Bilirik ki, biz şəkil çəkmə proqramı olaraq biz Paint proqramını öyrənmişik. Yəni, Paint proqramında müxtəlif şəkillər çəkirdik, orada alətlərdən istifadə edərək müxtəlif təsvirlər yarada bilirdik. Bəs mətin redaktorunda necə şəkil çəkilir? Yəni, əgər mətin redaktoru yazı yazma proqramıdırsa, burada bəs necə şəkil çəkə bilərik? Uşaqlar, bəli, şəkil çəkmək mümkündür. Düzdür, Paint kimi böyük, belə deyək, qeyri-adi bir şəkillər çəkə bilmirik, amma mümkündür. Yəni, bəzi şəkillər, bəzi təsvirləri yaratmaq mümkündür. Gəlin, indi görək, Word proqramında bunu necə yerinə yetiririk. Word proqramını indi sizinlə paylaşacağım və proqram üzərində onu izah edəcəm. Uşaqlar, gəlin, elə kitabımızda verilən fəaliyyəti burada işləyək. Deyək ki, biz Azərbaycan bayrağı haqqında yazı yazmaq istəyirik və ilk öncə yazımıza bayraq əlavə etmək istəyirik. Belə deyək, şəkil əslində kompüterimizdə varsa, bir də ehtiyac yoxdur onu çəkmək. Amma deyək ki, bizim kompüterimizdə bayraq şəkli yoxdur və yaxud da internetə bağlantımız yoxdur ki, internetdən yükləyək. Bir sözlə, məcburuq ki, necəsə hansısa bir alternativ yolla Word proqramında yazımıza bayraq şəkli əlavə edək. Uşaqlar, bunun bir asan yolu var. Mətin redaktorunda şəkil çəkməklə bunu yəni yarada bilərik. İndi gəlin görək, hansı üsulla biz Word-də şəkil çəkə bilərik. Keçən dərsimizdə öyrənmişdik ki, insertdən biz şəkil əlavə edirdik. Yenə biz insert menüsünə müraciət edirik. Insert menüsünə daxil oluruq və burada Shapes bölməsi var, yəni figurlar bölməsi. Bu bölmə sizə Paint proqramını xatırlada bilər, çünki Paint-də də figurlar var idi. Bura daxil oluruq uşaqlar. Və gördüyünüz kimi belə bir böyük bir siyahı açılır. Təbii ki, Paint-dən fərqli olaraq burada üstünlük çoxdur. Yəni, müxtəlif figurlar var və şəkilləri çəkərkən, hansısa təsvirləri yaradarkən müxtəlif figurlardan istifadə edə bilərsiniz. Biz bayraq çəkəcəyimiz üçün bizə nə lazımdır? Bizə düzbucaqlı figur lazımdır. Bu düzbucaqlı figurumuzu seçirik və sol düyməni basılı saxlayaraq istənilən bir ölçüyə gətiririk. Yəni, düz bucaqlımıza. Və bunu kontrol düyməsini basılı saxlayaraq kopyasını çıxardırıq.
Daha sonra şahlar bayrağın rənglərinə uyğun olaraq biz bunları təbii ki rəngləməliyik. Və gördüyünüz kimi figurları əlavə etdikdən sonra burada menyu zolağında bir format menyusu açıldı. Gördüyünüz bu format menyusu adi şəkil formada olmur. Gördüyünüz kimi yoxdur. Amma mən figurun üzərinə vursam açılır. Yəni bir sözlə bu yalnız və yalnız figurlara aid olan bir menyudur. Bəs necə rəng əlavə edək uşaqlar? Rəng əlavə etmək üçün ilk öncə seçirik figurumuzu və seçdikdən sonra burada shape fill bölməsi var. Shape fill nədir? Shape fill necə ki paint proqramında rənglə doldurma aləti var idi, biz onunla çəkdiyimiz şəkillərə tam olaraq rəng verirdik. Burada da eyni qaydada. Daxil oluruq bu hissəyə və ilk rəngimiz təbii ki mavi rəng olacaq. Mavi rəngimizi seçdik. İkinci rəngimizi buradan qırmızı edirik. Və üçüncü rəngimiz təbii ki, yaşıl. Artıq bayrağımızın rəngləri hazırdır. Və uşaqlar, burada yəqin ki, siz də fərq etdiniz. Zolaqların, yəni daha doğrusu düz bucaqların kənarlarında bir xətt var. Bunlar figurun sərhəd xəttidir, sərhədində olan bir rəngdir. Bu rəngi bəs aradan necə qaldıraq? Yəni tam olaraq mavi olsun, qırmızı olsun, yaşıl olsun. Uşaqlar, bunun üçün burada shape outline bölməsi var. Bu nədir? Bu figurların kənar xətlərini rəngləyir. Məsələn, bunu biz mavi rəng etsək, gördüyünüz kimi tam olaraq artıq mavi rəngdir düz bucaqlımız. Qırmızı rəngə də yenə gəlirik, qırmızı rəng. Yaşıl rəngə də yenə yaşıl rəng veririk. Yəni tam olaraq bayrağımızı belə deyək, istəyirik ki, tam olaraq bayrağa bənzəsin, onda biz bu üsuldan da istifadə etməliyik və birləşdiririk bunları və gördüyünüz kimi artıq bayrağımızın rəngləri hazırdır. Nə çatışmır? Təbii ki, ay və 8 göşəli ulduzumuz. Figurlar sayəsində giririk, buradan ay figurunu tapırıq, gəlirik burada demək, yerləşdiririk qırmızı zolağın üzərində, rəngini ağ rəng veririk. Kənarlarını ağ rəngə boyuyuruq və təbii ki 8 göşəli ulduz. Uşaqlar, figurlar sahəsində ulduzlar bölməsi var və bu ulduzlar bölməsində müxtəlif göşəli ulduzları görə bilərsiniz. Baxın, 8, 10, 12, 16 fərqli-fərqli ulduzlar var. Biz 8-i seçirik və gətiririk buradan yerləşdiririk və bayrağımıza uyğun olaraq kiçildirik. Rəngini ağ rəng veririk. Və kənarını da ağ rəng ilə boyuyuruq. Və daha sonra gətiririk, sürüşdürərək yerləşdiririk ayımızın qarşısına. Bir qədər də balaca edə bilərik və belə uşaqlar. Və gördüyünüz kimi artıq bayrağımız hazırdır. Yəni bu gördüyünüz kənardan sanki şəkil əlavə etmişik kimi görünür. Amma əslində bunu biz demək Word proqramında çəkməklə əldə etdik. Və gördüyünüz kimi uşaqlar bu da bizim artıq şəklimiz də hazırdır. Yəni, sadəcə olaraq bu figurlardan istifadə edərək fərqli şəkillər yarada bilərsiniz. Yəni, çox da üstünlüyü yoxdur, amma təbii ki, elə vəziyyətlər alına bilər ki, mövzunuza, yazınıza uyğun hansısa bir şəkil əlavə etmiş olarsınız və bu da kompüterinizdə olmaz, bu halda artıq şəkil çəkə bilərsiniz. Belə uşaqlar, və bu şəkilləri çəkərkən də format hissəsində açılan bax bu zolaq adlanır rəsim alətləri zolağı. Yadınızda qalsın, yəni şəkillərin çəkilməsi üçün lazım olan zolaqdır. Belə uşaqlar, bugünkü dərsimiz də bu qədər. Yəni biz bu dərsimizdə şəkillər necə çəkilir bunu öyrəndik. Ev tapşırığı, Word proqramında işləmək, sual və tapşırıqları yazmaq və uşaqlar 60-cı səhifədə özümüzü qiymətləndirək bölümü var. Bu hissəni mən ayrıca bir dərs kimi yükləyəcəm. Yəni, onun suallarını, cavablarını ayrıca olaraq qeyd eləyəcəm və növbəti dərsimizə artıq ayrıca, yəni hər ikisini yeni dərsimizdə ayrı video olacaq və suallar da ayrı videoda olacaq. Belə, bugünkü dərsimizdə bu qədər. Sağ olun.